Hara çıxır bu nərdivan? Bəlkə yerdən göyə çıxır. Kibi mahnı deyə-deyə, kibi söyə-söyə çıxır. Kimi basır başımızdan, kimi dartır qıçımızdan. Ən hündürə çıxan adam hamımızda yiyə çıxır. Dırmaşır, hamı dırmaşır. Adam adama dırmaşır. Bizə baxıb tanrı çaşır. Bu zalimlar niyə çıxır? Çıxır qocası, cavanı. Bir deyən yoxdur dayanın. Sonucu bu nərdivanı yenə o dünyaya çıxır.